Azərbaycanda COVID-19 virusuna qarşı vurulan vaksinlərin ümumi sayı 1.924.805-dir. Vaksinasiya hazırda tibb məntəqələri ilə yanaşı səyyar şəkildə aparılır. Bu dəfə isə Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşları, Bakı və ətraf rayonların din xadimləri, məscidlərin imamları və axundları peyvənd olundular. Prosesdə fəal iştirak edən din xadimlərinin böyük qismi birinci, digər hissəsi isə ikinci dozanı qəbul edirdi. İslamın özü də insanı sağlamlığa səsləyən, onu hər hansısa bir xəstəliklərdən qorunmaq üçün tövsiyə etdiyi ən mühüm amillərdən biri də Əziz İslam Peyğəmbərinin hədisinə söykənir ki, İslam Peyğəmbəri buyurur ki, əgər sizdə xəstəlik varsa, həmin bölgəni, həmin yaşadığınız yeri tərk etməyin və yaxud hər hansısa bir yerdə yayıcı xəstəlik varsa, həmin bölgələrə gedməyin. Yəni bu da əslində İslamın tövsiyə etdiyi qaydalardan biri, ən gözəli də bundan ibarətdir ki, hər birimizin sağlamlığı əslində bizim özümüzdən asılıdır. Nə qədər ki özümüzü qorusaq, bir o qədər yaxınlarımızı, qohumlarımızı, ailə üzvlərimizi də qoruya bilərik. Bu bizim özümüzün, xalqımızın, cəmiyyətimizin inkişafı, sağlam yaşaması üçün bir dövlət tərəfindən qoyulan bir örnəkdir. Biz də bu örnəyə qoşulub, bu təklifə qoşulub Azərbaycan cəmiyyətinə, xalqına müraciət edirik ki, bu vaksinasiyadan hamı aktiv olsun və gələcəyimiz sağlam, firavan yaşaması üçün insanlar faydalana bilsinlər. İndiyədək son statistikanı nəzərinizə çatdırmaq istəyirəm ki, müxtəlif dövlət, özəl sektordan olan əməkdaşlar, sektorun əməkdaşları birinci dozanı, 25 min nəfər birinci dozanı, 5 min nəfər isə ikinci dozanı qəbul edib. Qeyd edeyim ki, səyyar briqadalarını təşkil edib, bundan sonra da dövlət və özəl qurumların müraciətlərinə əsasən davam etdirəcək fəaliyyətini və üstəlik özəlliklə də onu qeyd edeyim ki, səyyar briqadaların təşkilindən məqsəd peyvəndləmə prosesinin daha da sürətləndirilməsinə töhfə vermək, eləcə də bu şəkildə normal həyatımıza geri dönməkdən ibarətdir. Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi Həmdullah Babayev məscidlərin açılmasına hazırlıq məqsədi ilə din xadimlərinin vaksinasiya prosesinin aparıldığını bildirdi. Bu vaksin vurulan insanların arasında elələri var ki, xəstəliyi keçib, amma 6 ayı tamam olan xəstələri biz hətta bir gündə qoymuruq ki, o vaksinsiz gedib xalqın arasında olsun. Və məscid ruhaniləri xalqla bir avası tamaslar olduğu üçün bunu biz bir nömrəli iş kimi özümüzə meyar götürmüşük. Və əminik ki, inşallah, yəni may ayının axırına qədər bizdə ruhani və yaxud məscidlərin texniki işçiləri tamam olandan sonra bizim çağırışımıza da operativ qərargahdan yəqin razılıq qərarı gələcək və məscidlərimiz də inşallah həmişə olduğu kimi də olmasa bir yüngül formada yəqin ki məscidlərimizdə artıq ibadət başlanacaq. Qeyd edək ki, aprel ayına qədər yaş 50-dən yuxarı olan din xadimləri peyvənd olunublar.